Esselamu Aleyküm dostlar, hoş gördük sizleri. Bugün sizlerle en sade metodla Ərəbcə öğren kitabından növbəti dersimize başlayırıq. Bugün bizim 7. dersimizdi. Biz daha önce qeyd etmişdik ki, bu kitap her bir tələbənin müstəqil şəkildə Ərəbcə öğrenmesi üçün hesablanıb. Lakin biz də öz növbəmizdə bu kitabı video şəklində hazırlayıb yerləşdiririk ki, hər bir tələbə üçün başa düşmək bir daha da asanlaşsın. Geçen dersimizde biz sizinlə kişi və qadın cinsi haqqında danışmışdıq və həmin dərsdə demişdik ki, qadın cinsinin bir neçə növü var və bugün həmin növləri sizin üçün izah eləyəcəyik. Beləliklə dərsimizə başlayırıq, bismillah. Gördüyünüz kimi ekranda burada qadın cinsinin növləri deyə bir başlıq var və burada tərtibli şəkildə birinci, ikinci və deməli üçüncü növlər qeyd olunub. Birinci növ, qadın cinsinin birinci növü El-müennesul haqiqiyyu, həqiqi qadın cinsi. İkinci növ el-müennesul mecaziyyu, mecazi qadın cinsi. Üçüncü növ isə el-müennesul lafziyyu, ləfzi qadın cinsi. İndi bunlar nə deməkdir? Həqiqi qadın cinsi nə deməkdir? Mecazi qadın cinsi nə deməkdir? Və ləfzi qadın cinsi nə deməkdir? İnşallah biz bu qaydaları, yəni bu növləri irəlidə ətraflı şəkildə izah eləyəcəyik. Deməli burada yazılır ki, cədvəldən də gördüyünüz kimi qadın cinsi üç növə ayrılır. Həqiqi, məcazi və ləfzi qadın cinsi. Bu növləri irəlidə sadə şəkildə izah edəcəyik. Beləliklə keçirik növbəti səhifəmizə. Bu arada səhifə 43 deyik. İlk olaraq birinci El-müennesul haqiqiyyu, həqiqi qadın cinsi. Başlayırıq oxumağa. İlk başlayacağımız mövzu həqiqi qadın cinsi olacaq. Ərəb dilində həqiqi qadın cinsi deyilərkən nəsil artırma, yəni burada gördüyünüz dünyaya gətirmə və yumurtalama qabiliyyətinə malik olan canlılar nəzərdə tutulur. Bu canlılar istər insan, istərsə də heyvan ola bilər. Yəni, həqiqi qadın cinsi deyilərkən fərq eləməz. Bu qadın cinsi istər aqillərdən, insanlardan olsun, istər, belə deyək, heyvanlardan olsun. Fərq etməz. Yəni, o canlılar ki, yer üzərində o canlılar ki, dünyaya gətirmə və belə deyək, nəsil artırma, yəni dünyaya gətirmə və yaxud yumurtalama qabiliyyətinə malikdirsə, həmin canlı həqiqi qadın cinsi adlanır. İndi burada bir neçə misallar qeyd olunub. Xatırlayırsınızsa, biz sizlə keçən dərsimizdə demişdik ki, qadın cinsinin ən məşhur əlaməti təmərbutədir. Fərq eləməz, həmin o həqiqi qadın cinsi, yəni nəsil artırma qabiliyyəti və yaxud yumurtalama qabiliyyətinə malik olan hər hansı bir canlı istər təmərbuta qəbul eləsin, istər eləməsin, fərq eləməz. Əgər bir canlı nəsil artırma və yumurtalama qabiliyyətinə malikdirsə, deməli, həqiqi qadın cinsi olacaq. Misal olaraq burada gördüyünüz kimi bir neçə ad qeyd etmişik. Birincisi, məsələn, bəqaratun, inək, qittatun, dişi pişik, usfuratun, dişi sərçə, bəttatun, dişi ördək, dəcəcətun, toyuq. Gördüyünüz kimi burada olanlar nədir? Heyvanlardır. Yəni burada həm nəsil artırma, yəni balalayan, həm də ki, yumurtalayan belə deyək, canlılar var. Qarşı tərəfdə isə insan adları Xadicətu, Xədicə, Zeynəbu, Zeynəb, Məryəmu, Məryəm, Aişətu, Ayşə, Leylə, Leyla. Siz diqqət etsəniz buradakı yazıları görürsünüz ki, bəzi adların sonunda qırmızı rənglə təmərbutə burada işarə edilmişdir. Lakin Zeynəbu, Məryəmu, Leylə bu adlarda nə yoxdur? Təmərbuta yoxdur. Ehtiyac da yoxdur. Məsələn, Zeynəb deyildiyi bilinir ki, burada qadın nəzərdə tutulur. Yəni, qadındırsa deməli, nəsil artırma qabiliyyətinə, yəni dünyaya gətirmə qabiliyyətinə nədir? Malikdir. Onun üçün Zeynəb adı həqiqi qadın cinsidir. Yəni, bunun təmərbuta qəbul etməsinə ehtiyac yoxdur. Deməli, burada olan yazını oxuyuruq. Əgər diqqət etsəniz, qeyd etdiyimiz isimlər arasında insan adları ilə yanaşı heyvan adları da var. Burada sadalanan bütün isimlər həqiqi qadın cinsinə aiddir. Çünki onlar nəsil artırma və yumurtalama qabiliyyətinə malikdirlər. Fərq etməz, həmin sözlər istər təmərbutəli, istərsə də təmərbutəsiz yazılsın. Yəni, az öncə dediyimiz kimi, fərq eləməz, əgər bir canlı nəsil artırma və yumurtalama qabiliyyətinə malikdirsə, təmərbutəsiz yazılsa belə nədir? Həqiqi qadın cinsi adlanır. Yəni, həqiqi qadın cinsi bu qədər. Ümid eləyirəm, həqiqi qadın cinsi deyilərkən bundan sonra nəyin
qəsd edildiyini net şəkildə biləcəksiniz. Keçirik səhifə 44-ə. İkinci, deməli, qadın cinsinin ikinci növü məcazi qadın cinsi olacaq. Əl-müənnəsul məcaziyyü. İlk öncə məcazi qadın cinsi nə deməkdir? Onu buradan oxuyaq. Məcazi qadın cinsi deyərkən o nəzərdə tutulur ki, bu sözlər qrammatik baxımından qadın cinsinə aid edilir. Lakin nəsl artırma, yəni dünyaya gətirmə və yumurtalama qabiliyyətinə malik olmurlar. Bu cür sözlər qadın cinsinə aiddir, lakin məcazi mənada belə vəsf olunurlar. Yəni, tam olaraq həmin o həqiqi qadın cinsinin əksidir. Burada gördüyünüz kimi Ardun, yeryüzü, nərun, od, alov, atəş, tariqun, yol, kəlimətun, kəlimə, söz, dünya, dünya. Qarşı tərəfdə varaqatun, vərəq, şəcəratun, ağac, sahifətun, qəzet, səlləcətun, soyuducu, şəmsun, günəş. Burada olan yazını oxuyaq, daha sonra əlavələr edəcəyik. Gördüyünüz kimi bir neçə məcazi qadın cinsi nümunəsi qeyd etmişik. Bu isimlər məcazi olaraq qadın cinsinə aid edilmişdir. Çünki nəsl artırma və yumurtalama qabiliyyətinə malik deyirlər. Məcazi qadın cinsinə aid olan sözlərin bəzilərində qadın cinsinin əlaməti olan təmərbutə, gördüyünüz təmərbutə qeyd edilsə də, şəmsun, nərun, dünya kimi sözlərdə bu əlamət yoxdur. Bu cür qadın cinsinə aid sözləri ərəblər bir-birindən eşitmə yolu ilə nəsildən nəslə ötürmüşlər. Sadəcə olaraq bu sözləri əzbərləmək lazımdır. Siz əgər burada olan misallara diqqət eləsəniz, görərsiniz ki, burada olan bəzi sözlərin sonunda təmərbutə qeyd edilmişdir. Məsələn, varaqatun, vərəq, şəcəratun, deməli, ağac, sahifətun, qəzet, səlləcətun, soyuducu, kəlimətun, kəlimə. Yəni, bu sözlərin sonunda təmərbutə var. Biz daha öncə demişdik ki, bu sözlər, yəni hər hansı bir sözdə biz təmərbutə görsək, biləcəyik ki, o söz nədir? Qadın cinsindədir və bir istisnanın olduğunu qeyd etmişdik. Həmin istisna irəlidə gələcək. Və burada olan başqa söz, məsələn, nərun, od, alov, atəş, tariqun, yol, dünya, dünya, məsələn, şəmsun, günəş. Bu sözlərdə təmərbutə yoxdur. Biz nə biləcəyik ki, bu sözlər qadın cinsindədir? Deməli, bu sözləri bilmək üçün qadın cinsinədir, yoxsa yox, bunları əzbərləmək lazımdır. Yəni, bunlar ərəblərdən eşidilmə vasitəsilə qulaqdan qulağa ötürülmüşdür. Yəni, nəsildən nəslə ötürülmüşdür, belə eşitmə vasitəsilə, yəni qulaq vasitəsilə. Və ərəblər bu sözləri əzbərləyirlər. Siz əgər bilmək istəyirsinizsə ki, məsələn, ardon sözü, yer üzün qadın cinsi, yoxsa kişi cinsi, bu sözü əzbərləyəcəksiniz. Eləcə də, məsələn, nərun, od, alov, atəş, dünya, məsələn, şəmsun, günəş sözü, tariqun, məsələn, yol sözü. Bəzi sözlər var ki, onlarda həm kişi cinsi, həm qadın cinsi olmaq icazəlidir. Həm istəsəniz ona kişi cinsi kimi, həm də qadın cinsi kimi müamilə eləyə bilərsiniz. Yəni, istifadə eləyə bilərsiniz. Lakin bu irəlinin məsələsidir. Biz indi hal-hazırda üzərində olduğumuz dərsdə qadın cinsi bilmək istəyiriksə, burada olan, məsələn, dediyimiz kimi təmərbutəsiz burada sözlər var. Onları biz necə biləcəyik ki, qadın cinsindədir? Sadəcə olaraq əzbərləmək vasitəsilə. Onların sayı çox deyil. Yəni, onları sadəcə olaraq əzbərləmək lazımdır. Bu da bizim, deməli, ikinci məcazi qadın cinsi, deməli, bölümümüz. Səhifə 44-ü bitirdik. İndi keçirik əl-müənnəsul ləfziyyü, ləfzi qadın cinsi. Bax, burada diqqətli olmaq lazımdır. Deməli, burada olan yazını oxuyuruq. Keçən dərsimizdə qadın cinsinin ilk əlaməti olan təmərbutə hərfini qeyd edərkən demişdik ki, təmərbutə qadın cinsinə aid olan sözlərin ən məşhur əlamətidir. Yəni, biz keçən dərslərimizdə demişdik ki, təmərbutə qadın cinsinin ən məşhur əlamətidir. Siz hər hansı bir sözdə təmərbutə görsəniz, biləcəksiniz ki, o söz qadın cinsindədir. Fərq etməz. Həqiqi qadın cinsi də ola bilər, məcazi qadın cinsi də. Bu əlaməti hansı sözdə görsəniz, həmin sözün qadın cinsinə aid olduğunu anlaya bilərsiniz. Lakin bu qaydanın bir istisnası da vardır. Ərəb dilində elə sözlər var ki, onlar təmərbutə ilə yazıldığı halda mənaca kişi cinsinə aid edilir. İndi misal olaraq, burada misal olaraq Həmzətu Həmzə, Uqbətu Uqbə, Talhətu Talha, Usamətu Usamə. Burada gördüyünüz kimi 4 ədəd
kişi adı qeyd edilmişdir. Lakin bunların sonunda təmərbutə vardır. Görürsünüz. Və biz də demişdik ki, təmərbutə nədir? Qadın cinsinin əlamətidir. İndi burada olan yazını oxuyuruq. Misallarda qeyd edilən sözlərin oxunuşu qadın cinsinə bənzədiyi üçün onlara ləfzi müənnəs deyilir. Yəni, oxunuş baxımından qadın cinsinə bənzəyir. Çünki bu sözlərdəki təmərbutə qadın cinsinin əlamətidir. Şübhə yoxdur ki, bu sözlərin mənası kişi cinsinə aiddir. Lakin qrammatik baxımından onlar ləfzi qadın cinsi adlanır. Ləfzi qadın cinsi indi burada deyilərkən o qəsd olunur ki, yəni biz bu sözlərə indi baxdığımızda hal-hazırda, yəni gözümüzün önündədir və bu sözlərə baxdığımızda burada təmərbutəni görürük. Və demişdik ki, təmərbutə qadın cinsinin əlamətidir. Bu sözlərə nə üçün ləfzi qadın cinsi deyilir? Ləfzi, yəni biz bunları tələffüz edərkən qadın cinsində olan təmərbutədir həmzətu. Məsələn, sözünü biz tələffüz edərkən həmzə sözünü və görürük ki, həmzə sözündə olan həmzətu. Deməli, təmərbutəni biz tələffüz edirik. Ona görə bunlara ləfzi qadın cinsi deyilir. Lakin məna baxımından bu sözlər kişi cinsinə aiddir. Yəni, irəlidə biz keçəcəyik, əlavə məlumat olaraq deyirəm. Biz bu sözlərə işarə edərkən, kişi cinsində olan işarə vəzlikləri və yaxud şəxs əvəzlərindən istifadə edərkən, yəni kişi cinsinə aid şəxs əvəzliklərini istifadə eləyəcəyik. Nə üçün? Çünki bu sözlər əslində kişi cinsidir. Lakin oxunuşu qadın cinsinə bənzədiyi üçün tələffüz edilərkən ona görə ləfzi qadın cinsi deyilir. Yəni, tələffüzdə qadın cinsinə bənzəyir. Əlavə məlumatlar. Ərəb dilində cüt olan orqan üzvləri qadın cinsi hökmündə gedir. Məsələn, aynun, göz, uzunun, qulaq, yədun, əl, riclun, ayaq. Gördüyünüz kimi burada zikr olunan, bunlar yəni bədənin, belə deyək, müxtəlif orqanlardır, üzvləridir. Və burada aynun göz deyilərkən, yəni göz 2 dənə olur. Uzunun, qulaq 2 dənə, yədun, əl 2 dənə, riclun, ayaq, deyək, 2 dənə. Yəni, buradan belə bir qayda çıxır. Ərəb dilində ümumi olaraq cüt olan orqan üzvləri, yəni bədən üzvləri nə gedir? Qadın cinsi hökmündə gedir. Yəni, siz bunlara işarə edərkən qadın cinsi kimi müamilə eləyəcəksiniz. Daha sonra rənglər. Yəni, biz demişdik ki, sözlər ərəb dilində qrammatik cins baxımından 2 yerə bölünür və beləcə də rənglər də öz növbəsində kişi və qadın cinsinə ayrılır. Yəni, bunları cümlələrdə istifadə eləmək inşallah irəlidə gələcək. Bizim üzərimizə düşən, hal-hazırda verilən bu müxtəsər izahları başa düşmək və əzbərləməkdir. Kişi cinsində olan rənglər, qadın cinsində olan rənglər. Məsələn, əbyadu kişi cinsində ağ deməkdir. Fərq eləməz, yəni əbyadu ağ deməkdir. Bu kişi cinsindədir əbyadu. Qadın cinsində beydau, əsvədu qara, səudəu qara qadın cinsində, əhməru qırmızı kişi cinsində, həmrau qırmızı qadın cinsində, əxdaru yaşıl kişi cinsində, xadrau yaşıl qadın cinsində, əzraqu mavi göy deməli kişi cinsində, zərqau mavi göy qadın cinsində, əsfəru sarı kişi cinsində, safrau sarı qadın cinsində. Ərəb dilində sözlər kişi və qadın cinsinə ayrıldığı kimi rənglər də kişi və qadın cinsinə ayrılır. Dostlar, gördüyünüz kimi bu bizim dərsimizin sonudur. Yəni biz sizinlə bu günləri qadın cinsi növləri haqqında danışdıq. Son olaraq belə deyək ki, dərsi bitirmədən öncə bir xatırlatma edək, ondan sonra dərsə xitam verək. İlk olaraq dedik ki, qadın cinsi 3 növə bölünür. Birincisi həqiqi qadın cinsi. Dedik ki, həqiqi qadın cinsi nəsil artırma, yəni dünyaya gətirmə və yaxud balalama qabiliyyətinə və yumurtalama qabiliyyətinə malik olan canlılar nəzərdə tutulur. Onlar istəyir, insanlardan olsun, istəyir, heyvanlardan olsun, fərq eləməz. Əgər hər hansı bir canlı dünyaya gətirmə və yumurtalama qabiliyyətinə malikdirsə, onlar həqiqi qadın cinsi adlanır. İstəyir təmərbutəli yazılsın, istəyir təmərbutəsiz. Çünki təmərbutə qadın cinsinin əlamətlərindəndir. İkinci, deməli, bizim qadın cinsinin keçdiyimiz növlərindən məcazi qadın cinsi. Məcazi qadın cinsi dedik odur ki, o sözlər ki, deməli, nəsil artırma və yumurtalama qabiliyyətinə malikdir. Yəni, həqiqi qadın cinsinin tam əksidir. Fərq eləməz. İstəyir, siz hər hansı bir sözdə təmərbutə görsəniz və həmin o söz, belə deyək,
həqiqi qadın cinsi deyilsə, yəni nəsil artırma və yumurtalama qabiliyyətinə malik deyilsə, deməli nədir? Məcazi qadın cinsidir. Yəni onu da qeyd etdik sizdən. Fərq eləməz. Həmin sözdə təmərbutə ola bilər. Və məcazi qadın cinsi növündən biz bir neçə söz qeyd elədik. Dedik ki, həmin sözləri əzbərləmə vasitəsilə belə deyək, yadda saxlamaq lazımdır. Çünki onlar qadın cinsinin əlamətini daşımır. Yəni təmərbutə onlarda olmur. Nərun, od, alov, dünya, məsələn dünya, şəmsun, günəş. Üçüncü qadın cinsi növdə oldu bizdə deməli, ləfzi qadın cinsi. Ləfzi qadın cinsdə dedik ki, o sözlərdir ki, o sözlər təmərbutə yazılır, təmərbutəli yazılır. Yəni biz onları oxuyarkən və tələffüz eləyərkən təmərbutəli belə deyək, tələffüz eləyir və yaxud oxuyuruq. Lakin onların mənası kişi cinsinə aiddir. Daha sonra ləfzi qadın cinsini ümumiyyətlə əlavə məlumat kimi verdik. Bu ləfzi qadın cinsi yox, əlavə məlumat kimi verdik. Dedik ki, əlavə məlumatlarda ümumi olaraq orqan üzvləri, hansı o orqan üzvləri ki, cütdür, onlar qadın cinsi hökmündə gedir. Yəni onlara işarə eləyərkən irəlidə, onlar haqqında danışarkən qadın cinsi kimi müamilə eləyəcəyik. Yəni davranacağıq. Daha sonra dedik ki, rənglər də kişi və qadın cinsində. Sözlər kişi və qadın cinsinə ayrıldığı kimi, qrammatik cins olaraq, rənglər də ərəb dilində kişi və qadın cinsinə ayrılır və budur görürsünüz, rənglər də ekrandadır. Bunları da sadəcə olaraq əzbərləmək lazımdır. Bugünkü dərsimiz bu qədər dostlar. İnşallah gələn dərsdə görüşənədək. Əgər hər hansı bir sualınız olsa, YouTube-da şərh bölümündə yazarsınız. İnşallah vaxt etdikcə biz sizin suallarınızı cavablandıracağıq. İnşallah gələn dərsdə görüşənədək. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.